Əziz dostlar, bu dünyada insan ömrü az olmaya. Nə ayrılıq, nə də ölüm tərsə dönən yaz olmaya. Ola dosta sədaqəti, azaflıya məhəbbəti, istəmirəm o cənnəti. Orada söhbət saz olmaya. Bugün sazlı sözlü gözəl qonaqlarımız təşrif buyurur. Mən böyük hörmətlə Vətən instrumental ansamblını təqdim edeyim. Çünki artıq bugünkü gün bir nəslin, bir ailənin ömür yaddaşına, ömür tarixinə köçürülür bu letlə. Elə sazını sinəsinə basıb bizim bu sevirə təşrif buyurmuş cavan ikən, yəni bu sənəti layiqincə təmsil edən bizim hamımızın əzizi Əsgər Qazaxlı bugün bizlərləndir. Əsgər, əllərin var olsun. Eyni zamanda gözəl müğənnilərimiz, mən Vüqar Aksakalını salamlayıram. Çox dəyərli sənətkarımız. Gözəl sənətkarlarımızdan olan cavan ikən öz sözünü demiş bizim Eytiram Kərimoğlu buradadır. Allah sizləri var eləsin. Qarmonda Eldar Etibaroğlu, Sintisatırda Vasif qardaşımız, Nağarada Yusim müəllim. Bugünkü günümüzü öz tarixinin yaddaşına köçürdür Sevirdən ömrə bir VG Production, Bəhruz Qasımov, Eldəniz Məmmədov, əlləriniz var olsun, əziz dostlar. Və mən Aşıq İlqar, sizə gözəl istirahat arzulayıram. Bir daha hamış olsun deyirəm, sözü meydanı əskərə verək, buyursun, buyursun. Çox sağ ol İlqar qardaşım, mənə söz verinə görə bir daha minnətdaram sizlərə. Bir daha gözəl günümüz mübarək olsun deyək. A dostlar, həmşə toy busat olsun. Sevinsin el oba, ürək şad olsun. Qəm qüssə dərk kədər sizə yad olsun. Bu toy məclisinə xoş gəlmisiniz. Şənlənin, oynayın, danışın, gülün. Uzadın ömrünü bu gözəl günün. Başqa aləmi var toyun, düyünün. Bu toy məclisinə xoş gəlmisiniz. Aləmə yayılsın musiqi səsi. Coşsun ürəklərdə gənclik həvəsi. Bağrıma basıram gələn hər kəsi. Bu toy məclisinə xoş gəlmisiniz. Sübhan istər günləriniz xoş geçsin. Günümüz uzansın, gecə geciksin. Bəlgənin sağlığına badələr için. Dostlar sağlığına badələr için. Bu toy məclisinə xoş gəlmisiniz. Əşvər qardaşımıza göz aydınlığı verək. Allah mübarək eləsin. Bu gün övladının gözəl günüdür. Arzu edirəm, bax, burada əyləşən gözəl qonaqlarımız həmişə övladlarının, bax, belə gözəl günlərini görsünlər. Xalqla duacıyam mən ömrüm boyu. Allah sizi fənahında saxlasın. Saf eşqlə bəzənilmiş, bax, bu günü Allah özü fənahında saxlasın. Bu toy arzulanmış illərdən bəri, bir mərtlə qovuşur bir gözəl pəri. Vüsala yetişən bax bu iki gənci, Allah özü pənahında saxlasın. Gür yansın gəlinin bəyin çırağı, aləmə yayılsın səsi, sorağı, məclisə gələn hər bir qonağı, Allah özü pənahında saxlasın. Həm özümüzü, həm bir bəyimizi, gəlinimizi, gəlin bir ürəkdən layiqlə almışlayaq. Bax, keçən toyda da dedim bu sözü, bu alqışlardan sonra yenə məzburam bu sözü deyəm. Kim ürəkdən alqışlasa, Allah onun balasına da belə toy qismət eləsin. Ay, maşallah, mübarək olsun, dəyərli musiqiçilərimizlə bir aşıq havası oxuyaq. Bəhruz qardaşımızla salamlayırıq, BG Production,
İlgar kardeşim güzel vurguladı. YouTube'u dağıdısan maşallah olsun. Hemşe böyle zirvelerde. Vigar kardeşimize bir daha can sağlığı arzuluyor. Ehtiram kardeşimize. Gözüm qaydım Həsrətəm nə vaxtı doğma vətənə Biraz səmasında süzüm qaydım Atam caladığı almadan dərim Doğruyub dam üstə biraz qax sərim Anam ocaq çatsın, mən odun verim Kebabı köz üstə düzüm qaydım Qonşular toy edib gəlin gətirsin Hər kəs öz evində şənlik keçirsin Anam yuxa yayıb xəngəl bişirsin Mən də qurudunu əzim qaydım Mən də qurudunu əzim qaydım Hayrinin şerrinin yerini bilen Hayrinin
qonağa gəl deyir üzünə gülən. Can deyir mərdləri uğrunda ölən. Ə düşməni qabağına qatan eldənəm. Sözlərimdə doğruyam. Abbas oğlu Ələsgərin oğluyam. Şöhrəti hər yana çatan eldənəm. Ay qağa, düşməni qabağına qatan eldənəm. Bir daha bu gözəl günümüz mübarək olsun. İlqar qardaşımız Azərlə bir rəqs havası. Dünən anamız mənə dönə-dönə tapşırıb ki, öz mahnılarından oxu, qonaqlarımız rəqs eləsin. Mübariz qardaşım, sənə də dərin təşəkkürümü bildirirəm, bax, belə bir dəyərli məclisə dəvət elədiyin üçün. Allah səni var eləsin, dostluqdan, qardaşlıqdan əksik olma. Sənin balalarının gözəl günündə inşallah.